Azərbaycan bəstəkarı, xalq artisti Arif Məlikovun məzarı üzərində abidəsi ucaldılıb. Abidənin müəllifi xalq rəssamı Ömər Eldarovdur. Mərhum bəstəkarın qəbrüstü abidəsi il dönüm ərəfəsində ucaldılıb. Karantin rejiminə görə abidənin geniş açılış mərasimi keçirilməyib. Sadəcə sənətkarın sənət dostları olan bir neçə nəfər bəstəkarın məzarını ziyarət ediblər. Arif Məlikovun əsərləri dünyanın bir çox ölkələrində ifa olunub. 2016-cı ildə Arif Məlikovun 28 cilddən ibarət not əsərlərinin tam külliyyatı çap olunub. Bəstəkar 9 may 2019-cu ildə 85 yaşında vəfat edib. Arif Məlikov ilə Bakı Musiqi Akademiyasında vida mərasimi təşkil olunub və 1-ci Fəxri Xiyabanda dəfn edilib.